Salamünaleyküm, hamını salamlayıram. Bir şeir yazmışam. Təzə, cavanlıqla qocalığın dialoqu. Fikirlərinizi bildirərsiniz inşallah. Ey qocalıq, gəlirsən mənə sarı, bilirəm ki, sən mənə çox yaxınsan. Bəlkə çatıb bu ömrümün baharı, nədən mənə sən çəpəki baxırsan? Ey cavanlıq, məni özün çağırdın. Mən də gəldim. Niyə gəldim bilirsən? Gəldim səni qocalığa aparım, bu həyatdan niyə cavan gedəsən? Ey qocalıq, gəlməsən daha yaxşı. Cavanlıqdır, nə istəsəm edirəm. Mənə sənin heç ürəyin yanmasın, mən cavanam, cavanlığı sevirəm. Ey cavanlıq, səninlə mən razıyam. Nə vaxtadək cavan qalmaq arzundur. Bu dünyadan o dünyaya yol yaxın, qocalığı dərk eləsən lazımdır. Tutaq ki, qocalıb mən yaşa doldum. Dişlərim töküldü, saçım töküldü. Bu mənə lazımdır, cavanam axı. Qocalsam, belim də bəlkə büküldü. İnsan cavanlığın qədrini bilməli. Qoca var min dənə cavana deyir. Cavan var indidən diş saç tökülüb yol gedir, görürsən qəhdini nəyir. Qocalıq, xahişim budur ki, səndən biraz da möhlət ver, cavanlıq edim. Doymuram axı mən cavanlığımdan. Deyirsən qocalıq, arxanca gedim. Yaxşı, möhlət verən bir yaradandır. Nə vaxtsa çatarsan o yaş həddinə, ətrafında olsa nəvələr bol-bol, özün öz xoşunla gələrsən mənə, ətrafında olsa nəvələr bol-bol, özün öz xoşunla gələrsən mənə.